Türkiyədə həbs olunan Azərbaycanlı iş adamı və hal-hazırda həbsxanada olan Mübariz Mənsumov haqqında bunları dedi. Xəbərə başlamazdan əvvəl videonu maksimum like edək ki, Azərbaycan xalqının Mübariz Mənsumovun arxasında olduğunu hər kəs görsün, ən əsası da Türkiyə mediası görsün. Mübariz Mənsumov tezliklə azadlığa çıxsın və öz ailəsinə qovuşsun. İndi isə keçək xəbərə. Mübariz Mənsumovla bağlı bəlkə də tarixdə görülməmiş ən güclü dəstək Müğənni Nazənindən gəldi. Belə ki, Müğənni Nazənin öz Instagram hesabında Mübariz Mənsumovun şəklini öz profil şəkli qoydu. Qeyd edək ki, Müğənni Nazəninin hal-hazırda 876 min izləyicisi var. Mübariz Mənsumova dəstəklə bağlı bu açıqlamanı verib. Bugün dəyərli insan, el oğlum, Mübariz Mənsumovun balasının ad günüdür. Ürəkdən təbrik edirəm. Böyük oğlan olsun. Atası kimi fəxirli insanlardan olsun. Atan kimi mübariz ol. Atana pislik edib, adına ləkə yaxanlardan, atanın qisasını sən alacaqsan. Allah mübariz qardaşımın qapısını açsın. Tezliklə Mübariz Mənsumov qardaşımın azadlıq xəbərini eşidək. Mən inanıram ki, o gün yaxındadır. Bir daha ad günün əziz olsun, əziz balam, öpürəm səni. Müğənni Nazənin digər paylaşımında bunu bildirib. Mübariz Mənsumov, sözün bitdiyi an, çox nankör insanlar var. Heyif səndən qardaş, səni o zindana salanın bəlasını Allah versin. Videonu maksimum şəkildə like edək. Mübariz Mənsumovun azadlığa çıxması üçün maksimum dəstək olaq ki, bu videonu Türkiyə mediası da görsün. Mübariz Mənsumov tezliklə azadlığa çıxsın. Ən son xəbərlər üçün Milli Xəbər kanalına abunə olun. Fikirlərinizi və dəstək mesajlarınızı kommentlərdə yazın.